Trendyolun ən gözəl geyimlərini almışam. İndi baxmamışam, amma sizdən qabaq hamısına baxmışam. Quşlara fikir vermirsiniz. Gözəlsən, nə gözəlsən. Ayaqqabılarım bunları geyim. Gilər çox gözəldir qızlar. Çanta hamı soruşur, yeni bura geyindim. Gedə bilərik. Bir pencəyim də var. Prosta baxmaq istəyirəm ki, rənglər uyur yoxsa yox. Yəni görmürəm. Arxasının kəməri də belədir. Bunu əslində gətirib qabaqdan da bağlamaq olur. Bu pencəyin şalvarı da var, geyinirəm. Bunun gözəlliyinə. Mən istəyirəm bunu toya geyinmək olar ya yox. Bir dənə burası məni narahat eləyir. Bu dəsti toya geyinə bilərəm. Dəhə yox deyə. Bunu sizə kaş götürə bilsəm. O qədər gözəldir. Bir insanın evdə bardov pencəyi olur. Niyə gedib ikincisini al? Uzunla da çox gözəl yaraşdır. Siyan gözəlliyinə baxın. Çox gözəldir. Alın. Bunu belə də aça bilərsiniz. İstəyə uyğun.